Talıbovlar ailəsinə ağır itki üz verib. Manşet Azə istinadən xəbər veririk ki, Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sabiq sədri Vasif Talıbovun mərhum qardaşı İlqar Talıbovun oğlu Vüsal Talıbov uzun sürən xəstəlikdən sonra vəfat edib. Qeyd edək ki, Vüsal Talıbov Naxçıvan Muxtar Respublikası prokurorluğunda işləyib, o Naxçıvanda bir sıra biznes obyektlərinin, restoranların sahibi olub.